Paytaxtın geniş sahəsi olan parklarından biri də 6-cı mikrorayon ərazisindəki Zərifə Əliyeva adına parkdır. Sakinlərin sevimli məkanı olan bu park uzun ömürlü ağacları, sıx yaşıllığı və qeyd etdiyimiz kimi ərazisinin genişliyinə görə fərqlənir. Həmçinin parkda Akademik Zərifə Əliyevanın abidəsi və onun ətrafında fəvvarələr var. Park 2000-ci ildə salınıb, 2008-ci ildə isə burada yenidən qurma işləri aparılıb. Sakinlərin park haqqında fikirlərini öyrənərək, onların istirahət üçün niyə məhz bu parkı seçdiklərini öyrəndik. Səhərdə gəlirik, çox axşam da gəlirik. Çox gözəl, yəni biz burada dincəlirik. Əhval ruhiyyəmiz də qalxır doğrudan bu parka gələndə. Parkın həm təmizliyi, həm gözəlliyi xoşdur mənə, həm də ki, işə yerimə yaxın olduğuna görə gəlirəm. Bizim həm yaşadığımız yaşayış yerimizə yaxındır. Burada yaşayırıq. Hər gün biz səhər, axşam biz bura dincəlirik. Burada havalı. Tez-tez gəldi. Çox gözəl parkdır. Həqiqətən çox qəşəng parkdır. Evladımız da həqiqətən də hər dəfə bayıra çıxanda bu parka gəlməyi biz də tövsiyədik ki, gedək o parka. Uşaqlarla onu oynayaq. Bax belə. Mən razıyam bu parkdan həqiqətən də. Gəlirəm arada bir. Çox gözəldir. Parkda işıqlandırma sistemi, səliqəli oturacaqlar, müxtəlif növ güllər və ağaclar var. Müşahidələrimizə əsasən deyə bilərik ki, parka ən çox yaşlı nəsil istirahətə gəlir. Sizin də gəlməyiniz üçün ünvanı deyirik. 6-cı mikrorayon, Cavadxan küçəsi 3. Siz burada bol oksigenli hava udmaqla bərabər gözünüzü də sevindirmiş olacaqsınız.